Əziz tamaşaçılar, hazırda Taksim meydanındayıq və arxada, məndən arxada görünən abidə Türkiyənin, İstanbulun ən tarixi abidələrindən biridir. Cümhuriyyət anıtıdır. Ən müxtəlif 4 cinahda müxtəlif abidələr həkk olunub və Mustafa Kemal Atatürk'ün Türkiyə Cumhuriyyətini necə qurduğu bu abidələrdə əks olunub. Yəni, çox önəmli abidələrdən biridir. Maraqlı, xarakterik bir özəlliyi də var. Burada Varaşilovla Mustafa Kemal Atatürk'ün də bir abidəsi var. O da Sovet Rusiyasına, eynən beləcə də yazılıb, Sovet Rusiyasına Türkiyə Cumhuriyyətinin bəslədiyi bir xoş niyyətdir, xoş məramdır. Çünki Türkiyə Cumhuriyyətinin quruluşunda Sovet Rusiyası SSR-i Mustafa Kemal Atatürk'ə altın göndərmişdi, qızıl göndərmişdi və böyük maddi yardımlar göndərmişdi. Onun bir qədrşünaslığı var. Niyə deyirəm? Çünki Taksim meydanında uzun zamandır çəkiliş eləmək istəyirdik. Burada xüsus icazələrə ehtiyac var bəzi yerlərdə. Bu da indi gəldik, polislərdən də icazə aldıq. Ən səsli küylü, ən qələbəlik meydanlardan biridir Taksim meydanı. Ən ideoloji baxımdan, ideoloji görüşlərin çatışdığı meydanlardan biridir. Və bu meydanda hələ mən tələbəli illərində yadımdadır ki, bir böyük bir qovğa vardı Nəcməddin Ərbakan baş nazir olan dövrlərdə. Taksimə cami yapmaq istəyirdilər əziz tamaşaçı. Əziz tamaşaçılarımız, məndən solda indi o cami var. İllər keçdi, mən onu burada görəndə biraz da heyrətləndim. Çünki illər keçdi, illər keçdi, Taksimə cami yapılma məsələsi gündəmdən qaldırıldı, etirazlar oldu, mitinglər oldu, amma görünür ki, artıq Taksimdə cami var. Çünki mən bu məsələ haqqında yadımdadır ki, o zamanlar Türkiyənin gündəmi sanki qaynayırdı və uzun müddətdə elə oldu. Və bugün mənim burada çıxış eləməyimin ən əsas məqsədlərindən biri təbii ki, həm İstanbul söhbətlərini davam etdirmək, əziz tamaşaçılarımız, çalışırıq müsahibələr, alaq çalışırıq Azərbaycanın gündəmindən bağlı müəyyən çəkilişlər eləyək, təbii ki, həm də digər işlərimiz var. Və bugünün demək olar ki, telefonlarım susmuyub, səsli telefonlar, mesajlar göndəriblər, ən müxtəlif yazılar yazıblar, yazılı mesajlar yazıblar. Azərbaycanın gündəmi bugün, heç demə, çox təəssüf ki, Rusiyanın hərb gəmiləri imiş. İşə bir baxın, Rusiyanın hərb gəmiləri Azərbaycana gəlir. Məndən deməli, o qədər böyük bir yoğun istək oldu ki, əslində digər çoxlu mövzularımız var. Təbii ki, Azərbaycanın gündəmində çoxlu mövzular var. O gündəmlə bağlı danışmaq istədim, amma o qədər böyük, o qədər ciddi reaksiyalar gəldi ki, əziz tamaşaçılar, məcbur oldum mən bu haqda indi danışası olum. Deməli, sən demə, bizim gündəmdə indi artıq tamam başqa bir mövzu var. Deməli, Rus hərbi gəmiləri gəliblər hansısa bir tətbiqat üçün, görüş üçün və bunlar qəlibədir ki, Bakıya artıq, düz Bakıya bu Putindən bir dərs qaldı, Putindən bir öyrəncəklik qaldı. Putin yadımızdadırmı? Hərb gəmisində gəlmişdi Bakıya. Gəldi o zaman, Bakıda da müəyyən məsələlərini həll elədi, getdi. Deməli, indi də bir hərb gəmiləri gəlib, Türk ordusunun izi ilə dərhal, həmən, Türk ordusu gəlib, axı bu şeylər olur, bu biz burada da bu çəkilişlərdə də bunu müşahidə edirik. Yəni, bir çəkiliş edirsən, çox səssizdir, amma elə ki, çəkiliş başları bütün hər tərəfin yığılacaq, hamı yığılacaq. İndi bu Türk ordusu gəldi, Azərbaycanda tətbiqat elədi. Bu günlərdə Türk ordusu artıq Azərbaycandan qayıtması gündəmdədir. Təbii ki, bərabərində konfederasiya və federasiya tartışmaları var, bərabərində Türk ordusundan Azərbaycan ordusunun birləşməsi məsələsi var. Bərabərində çox işıqlı və xoş söhbətlər oldu, strateji planlaşdırmalar oldu. Millət kimi biz də biraz özümüzə gəldik, millət kimi yalnız olmadığımızı hiss etdik ki, ayrı bir məsələdir ki, ev-evə sığar, bir misal var, ev-evə sığmaz, dünya bir-birinə sığar, ev-evə sığmaz. Deməli, o ayrı bir məsələdir, mən şəxsən bu əndişələrimi demişəm, bizim ordumuz
bizim dövlətimiz niyə o gücdə, niyə o qudrətdə olmamalıdır ki? Biz nə üçün kimsəyə möhtac olmalıyıq ki? Niyə bizi kimsə gəlib xilas eləməlidir, hə? 100 il əvvəl də kimsə gəlib xilas eləməlidir, türk qardaşlarımız olsa belə, indi də. Hanı bizim ordumuz? Hanı bizim ordumuza xərclənən 50 milyard, 40 milyard, 30 milyard dollar pul? Hanı? Hanı bizim ordularımızın aldığımız böyük və möhtəşəm silahlar? Hanı bizim istehsal elədiyimiz silahlar? Hanı bizim nizam intizamımız? Hanı bizim milli kadrlarımız? Ha? Hanı bizim milli kadrlarımız? Polat Həşimov kimi kadrlarımız. Nə üçün bizim ordunun içərisində bir məktəbin adamları, bir məktəbin müdavimləri, bir məktəbin zabitləri kökü kəsilməlidir. Amma digər bir məktəbin zabitləri, digər bir məktəbin adamları inkişaf eləməlidir. Bütün ordunu əlinə keçirməlidir. Yəni biz bu məsələlərin hesabını soruruq. Mən Türkiyə Cümhuriyyətinin ordusuna da, ordunun yetkililərinə də hörmətli Rəcəb Tayyip Erdoğana da, Türkiyənin dövlətinə də, dövlət yetkililərinə də mən bu sualları soruşmuşdum ki, zəhmət olmasa Azərbaycanda o 4 ulduzlu generalların hamısı Azərbaycandaydı. Orada bir zəhmət olmasa soruşun ki, bizim müdavimlərimiz, bizim yüzlərlə oxuduq göndərdiyimiz Qarı Hərb Okulunun, Hərb Akademilərinin məzunları hardadır? Yəni bir hesabat istəyin, dostcasına, yoldaşcasına bir hesabat istəyin və Türk ordusu və Türk Cümhuriyyəti, Türkiyə Cümhuriyyəti bunu özü də eləyə bilər. Onlu imkanları var, orada səfirliyi var, orada taşıları var, hər şeyləri var. Əziz tamaşaçılar, mən Vatikan haqqında sizə danışmışdım. Vatikanın casusları Azərbaycandakı, deməli, hər caminin pilləkənlərinin sayına qədər yazmışdır. Pilləkənlərinin sayına qədər yazmışdılar Vatikanın casusları. Dediyim nədir? Bütün bu şeylərin hamısını araşdırmaq lazımdır. Nə üçün Türkiyədən gələn zabitlər Azərbaycanda aparıcı mövqədə deyil? Niyə Müdafiə Nazirliyinin strukturunda bizim tələbələrimiz, o zaman Türkiyədə oxudulan tələbələr yalnız şəhid olmaq statusuna nail olurlar? Yalnız ordu sıralarından çıxarılırlar? Təbii ki, bizim ən ali məqsədimiz ya qazi ya da şəhid olmaqdır. Mən dəfələrlə demişəm, Allah bizə ya qazi ya da şəhid olmağı nəsib eləsin. Ancaq bütün bunlar bizim qədərimiz olmamalıdır axı. Yəni bizi qazi olmaq üçün yetişdirmişdilər. Biz qazi olmalıydıq axı. Qazi olmalıyıq axı. Ona görə də mən bu konfederasiya və federasiya söhbətlərinə, mən bu deyək ki, orduların birləşməsi məsələsinə o zaman içim şən olar ki, o zaman şənimə toxunmaz ki, biz bərabər hüquqlu olaq. Biz bərabər hüquqlu olaq. Biz elə 100 ildir gözümüz orada burada əllərdə olmamalıdır ki, bizi gəlin xilas edin. Niyə? Bizi niyə kimsə gəlib xilas eləməlidir? Dostuq, qardaşıq, bir dövlətik, canıq, ürək, amma niyə bizim ordularımızın başarıları olmamalıdır? Məni o maraqlandırır. Bilirsiniz, ehtiyac içində olsaydıq, pulsuz parasız olsaydıq, o vaxtın Sovet dövründəki o SSR-nin dağıldığı dövrlərdə olsaydıq, inanın bu mənə o qədər çətin gəlməzdi. Deyərdin ki, olub da, belə də. Amma niyə biz müstəqillik qazanandan sonra, bu qədər milyardlarla dollar gələndən sonra, bu millətin bu qədər qabiliyyəti, keyfiyyəti üzdə olandan, ortaya çıxandan sonra biz bu şeyləri eləmişik? Niyə? Nə üçün biz bu qədər pulları beyhudə xərcləmişik? İndi də yenə də gözümüz onun bunun əlindədir. Və bizə söyləməzlərmi ki, yavrum, balam, evladım, sən 40 milyard dollar orduya pul qoyubsan. 40 milyard adamın papağı düşür başından. O dərəcədə qorxunç dərəcədə böyük rəqəmdir. Hələ də gedə-gedə gedir. Hələ də ayrılır. Bizim Müdafiə Sənayesi Nazirliyimiz var. Bizim silah istehsal eləyən fabriklərimiz, zavodlarımız var. Bəs onlar harada qaldı? Yəni bütün bunlar bir tərəfə, əziz tamaşaçılar. İndi baxın nələr baş verir. Rus gəmisi gəlib, bir hərbi gəmiləri gəlib. Gəlib də indi dövlətik müəyyən balansları qoruyuruq. Zahid oruçlarımız var da içəridə. Ağıllıdırlar. Onlar əndişəlidirlər ki, bəs Türk ordusu gəldi, Rusiyanın, Azərbaycanın münasibətləri pozula bilər. Dərhal da tez durdular, düzdülər, qoşdular. Türk ordusu Azərbaycandadırsa, gəlibsə mütləq Rus ordusu da gəlməlidir. Yəni bəsəbəslə bu Rus hərbi gəmilərini Bakı buxtasına gətirdilər. Niyə qardaş? Bakı paytaxt şəhəridir.
mənim paytaxtımın limanına niyə hərbi gəmi girməlidir? Bax, onu bir soruşan var. Onu bir Lənkərandan gəlsin, Masallıdan gəlsin, Ələtdən gəlsin, canı cəhənnəmə, hansısa bir adalardan gəlsin. Niyə Bakı şəhəri paytaxt şəhərdir? Mənim paytaxtımda, mənim insanlarımın gözünün qabağında niyə paytaxta yanaşmalıdır? Bu birincisi o məsələ. İkincisi, mən dünən atdılar mənə, baxdım, bugün şeydə, Xural TV-də də yerləşdirdim. Müdafiə Nazirliyi nə əcəb belə bunlar operativ işləyiblər. Ayın 16 yıldan bəri bunların saytında məlumat yoxdur. Bir aydan sonra, bir ay iki gündən sonra, 32-33 gündən sonra bunlar tez şadyanalıq şəkildə o Rus hərb gəmilərinin gətirilməsi məsələsini çəkiblər. Ondan sonra da orada da çəkilişə baxdım. Sanki bir toy, bir bayram, nə bilim, rəqs qrupu, nə bilim, qızlar oynayır qırmızı paltarda, nə bilim, ay dəngil divana bax. Hələ bizim gördüyümüz budur. Ha, 1 dəqiqə 15 saniyəlik çəkimlərdə bizim gördüyümüz budur. Yəni siz bu məsələyə bir anlam verə bilərsinizmi? Kimlər eləyir bu məsələni? Nə məsələdir bu məsələ? Yəni Türk ordusu gəldi, Naxçıvan sərhəddində bayraq dəyişimi elədik, rəsmi də girdi ölkəyə, getdi. Siz belə bayram eləyənsiniz, sizin ürəyiniz belə şənlənəndirsə, Allah heç ürəyinizi şənləndirməsin. Sizin ürəyiniz belə oynayandırsa, Türk ordusuna oynasın da. Bu bayramı, bu qurbanı, bu oynamağı, bu nə bilim, bu rəqsi, bu rəqqasəni bu şeydə eləyin də. Nə dadı? Türk ordusu gələndə eləyin də. Niyə Rus ordusu gələndə eləyiniz? Siz nə yaman belə Rus ordusuna belə bu qədər meyillisiniz, nə yaman belə bu dərəcədə ölürsünüz, nə yaman belə bu dərəcədə rəqs eləməyə, dingildəməyə hazırsınız, nə yaman belə, nə məsələdir bu belə? Ay kişi, 400 ton silah, 400 ton silah Rus ordusuna gedib, Rus ordusundan erməni ordusuna gedib. Hələ xəbərlərə görə, rəsmi xəbərlərə görə də Prezident İlham Əliyev Putinə zəng edib və narahatçılığını bildirib. Çünki düzdür, bizim xəbərlərdə, xəbər məkanında narazı olduğunu bildirən bir şey olmadı. Yəni, xəbərlər olmadı. Ruslar da elan elədi ki, Prezident İlham Əliyev koronavirus testindən başarı ilə keçdiyinə görə Putini təbrik edib. Amma müəyyən dərəcədə müəyyən xəbərlər də yayıldı ki, bəs deməzsəmi, İlham Əliyev 400 ton silah sursatın verildiyinə görə, göndərildiyinə görə narahatçılığını bildirib. Yaxşı, bə bu Rus ordusu 400 ton silahı göndərən Rus ordusu deyil. Bəs bunun qarşısında siz duz çörək çıxardırsınız. Bə bu Rus ordusu hər zaman duz çörəyə xəyanət edən deyil. Bəs bu necə olur ki, duz çörək çıxardılır, bir üst orada rəqs oynanır, bir üst orada dəngil divan çıxardılır. Hə? Bəs bu toz müharibəsi, Rus ordusu başlamamışdı. Bəs düyməni Putin basmamışdı. Bəs bu düyməni Putin basıb, bizim generalımız da hərb içində, əməliyyat başında şəhid olub Polad Həşimov. Və bu Polad Həşimovun 40-ı çıxmayıb axı. Siz Polad Həşimovun ailəsinə təzyiqlər olunur. Heç Qəbələdə o Polad Həşimovun evindən o bayraqları çıxardan və o icazə verməyən adamlar haqqında heç bir araşdırmanın getdiyini mən görmədim, mən bilmədim. Yaxşı, bəs siz bu deyilsiniz. Bəs bu ordunu, bəs bu bizim başımıza açılan oyunların içində, oyunların arxasında bəs bu Rus ordusu durmur? Bəs bu bizim bu generalımızın da 40-ı heç çıxmayıb axı. Generalın oradan evinə təzyiq olunur, oradan Azərbaycan bayrağı generalın evindən sökülür, oradan Həzəslanovun adına o yaxşıqsız, o rəzalət adamlar başqa bir küçə verirlər. Onun da haqqında xəbərlər var, əziz tamaşaçılar, o haqqlara geniş danışacaq. Həzəslanov prospekti, Həzəslanov küçəsi, deməli 4 milyon 500 min pul xərclənərək yenidən qurulub. İndi bu şeyin ağıllı adamları, Qəbələnin ağıllı adamları. Ona görə oranı dərhal şeyin adına veriblər, bizim şəhid generalımızın adına veriblər ki, Polad Həşimovun adına veriblər ki, ordu 4 milyon 500 min irəli düşsünlər. Vəssalam. Yəni
Həzi Aslanovun adına küçəni 4 milyon 500 min pul töküb, güya xərcləyib, düzəldiblər, pul yeyiblər. İndi tez onu Polat Həşimovun adına verirlər ki, o pulu oradan silsinlər. Vəssalam, bu qədər bəsir. Zərifə Əliyevanın adına 3 milyon pulu yeyib, Zərifə Əliyevanın adına olan prospekti dəyişən hakimiyyətdir Qəbələ rayon icra hakimiyyəti. İndi bütün bu məsələlərin hamısında biz hansı nəticəyə gəldik? Deməli, bizə həm Rus ordusu müdaxilə edəcək, həm 400 ton Ermənistana, ayrıca da milyardlarla dollarlıq silah Ermənistana göndəriləcək. Biz də Rus ordusunu, Rus hərb gəmilərini belə qarşılayacaq. Oynaya-oynaya, nə bilim, gülə-gülə, nə bilim, rəqs eləyə-eləyə. Generalın da hələ 40-ı çıxmayıb. Qəbələdəki hadisələri zaten Polat Həşimova görə danışır. Deməli, orada bu oyunlar açılacaq. Burada da dəfn olunduğu şəhidlər xiyabanına insanları buraxmayacaqlar. İkinci fəxri xiyabana. Nə münasibət bu? Mən bunu başa düşmədim. Bunu kimsə bir bizə izah edən varmı? Kim, nə hüquqla? Müdafiə Nazirliyindən soruşuram. Müdafiə Nazirliyinin başında duran generaldan soruşuram mən, Zakir Həsənovdan. Nəcməddin Azərbaycan hökumətinin əvəz edilməz kadrı Nəcməddin Sadıqovdan soruşuram. Bu generalın 40-ı çıxmamış. Rus hərb gəmilərinin bu törənlə qəbulu nə deməkdir? Bax, bu hələ 40-ımız çıxmayıb, şəhidlərimizin 40-ı çıxmayıb, Türk ordusu Azərbaycandadır, hələ tam çıxmayıblar. Kim, hardan mütləq bu əvəz-əvəzi qoydu ki, ora mütləq bu əvəz-əvəz olmalıdır. Mütləq əvəz-əvəz olmalıdır. Yaxşı, olsun. Başqa gəmilər də gəlib daha yəqin ölkəyə. Bunların hamısının mı belə bayram əhval ruhiyyəsində qarşılayıb Zakir Həsənov? Hamısını mı? Hamısını mı oynaya-oynaya orada cavan qızlarımızı çıxardıb oynadırlar? Nə bilim, oğlanlarımızı çıxardıb oynadırlar? Rəqs havası altında. Tut çörək qoyurlar. Bütün gəmilərə mi qoyublar? Və bütün ölkələrdən gələn gəmilərə qoyulubsa bu tut çörəklər. Bu oyunlar orada olubsa, bunun hamısı haqqında niyə çəkiliş verməyib Müdafiə Nazirliyi? Nə məsələdir? Müdafiə Nazirliyi bir ayrı çəkmir. Bunun nə xəbər əhəmiyyəti var? Bunun nə böyük əhəmiyyəti var ki? İllah da bu qeyd olunmalıdır. Hə? Bax, insanlar yazır, ağlaya-ağlaya yazırlar, əsəbi halda yazırlar ki, ay Əvəz bəy, halda əslində mən bir fərqli bir şey demirəm. Hamı mənim düşündüyümü düşünür. Yastıyıq biz. Biz yastayıq. Bizim ölkəmiz yastadır. Polat Həşimovun yasındayıq biz. Biz ayın 14-də, 15-də ayağa qalxdıq bu millət olaraq. Sonra bizim ayağa qalxmağımızı bizə peşman edib onu siyasi repressiya çevirdilər. Və 40-da keçməyib, 40-da bitməyib, 40-da qutarmayıb. Bu Rus hərb maşını hardan gəlir, niyə paytaxta gəlir, niyə cəmaatın gözünün içinə gəlir? Bizim başqa limanlarımız yoxdur mu? O zaman Müdafiə Nazirliyi zəhmət çəksin, hərbi limanlar yarasın. Hərbi limanlar yarasın, gözdən könüldən uzaq. O niyə mənim gözümün qabağında gəlməlidir? Bu millətə şey eləyirlər, bu millətə hərdə qorxu gəlirlər, bu millətə göz dağı verirlər. Bu məsələyə mütləq Prezident İlham Əliyev səviyyəsində aydınlıq gətirilməlidir. Necə olur ki, Polat Həşimovun qəbrini icazə eləməyə imkan verilmir? Kimdir bu? Hansı əldir bu? Necə olur ki, Polat Həşimovun 40-ı çıxmadan bizim bu hadisələrin arxasında gördüyümüz, bizim düşmən bəllədiyimiz bir ölkənin hərbi gəmiləri gəlir və biz onu tut çörəklə qarşılayırıq? Hə? Necə olur? Rəqs ansamblılar, rəqqasələr oynayır onun qabağında. Niyə? Niyə? Ona görə də mən başda Prezident İlham Əliyev olmaqla dövlət ərkanının bu məsələyə münasibət bildirməsini gözləyirəm və Zakir Qalarov, məxsusən bu Nəcməddin Sadıqov bir elan eləməlidirlər ki, bu nə məsələdir bu, nə bu qaçdı tutdudur, nə qaçdı qovdudur. Hə? Bu ölkə yoxsa Zahid Orucun sərsəm və mənasız xülyalarınla mı idarə olunur? Yəni, yoxsa Zahid Orucun dediyinə mi inandınız ki, bəs Türkiyə ordusu Azərbaycan-Türkiyə münasibətlərini pozur? Başı var mı o adamın? Hə? Başı var mı Azərbaycan ordusunu idarə edənlərin ki, siz düşmən bildiyimiz, Azərbaycan xalqının haradasa hamısının ortaq qənaəti var ki, Tovuz hadisələri rusların əməlidir. Biz bilirik ki, erməni tuladır. Biz bilirik ki, erməninin boğazındakı xalta, ip rus köpəyinin əlindədir. Biz bunu bilirik, donuzunun əlindədir. Bu tulanın
ipi o donuzun əlindədir. Biz onu bilmirik. Bunu bilə-bilə, nə məsələdir bu məsələ? Əziniz gəlib, xalanız oğlu gəlib, dayınız oğlu gəlib, əminiz oğlu gəlib. Bizim kənddə bir müəllim var idi. Həmişə bu ermənilərin bura gəlməsindən filan danışanda deyirdi ki, niyə təəccüblənirsiniz? Abala, erməninin deyirdi, xalası burada, dayısı burada, əmisi burada. Onlar xalası, dayısı, əmisi gilə gəlir. Da, onların hamısının burada evi var. Sən də deyirdi, get da Ermənistana. Sən orada kimin var? Orada bizim dayımız, xalamız, əmimiz yoxdur axı. Necə ki, necə gidək? Kimin sevinə getməliyik da biz? Azərbaycan toplum bu məsələdən çox narahatdır. Müdafiə Nazirliyinin bax bu hoqqasının cavabını bilmək istəyir toplum. Rus ordusunun, Rus hərb gəmilərinin birbaşa Bakıya yanaşması nə deməkdir? O hərb gəmilərini, o əli Azərbaycan xalqının 100 illərdir qanına batan ordunun gəmilərinin heyətinin qarşısında dud çörəyi kim qoydu? O dud çörəyi qarşısında kim oynadı? Bu planı kim cizdi? Bu məqamda buna rahatçılıq var. Bu məqamda buna rahatçılıq var və Azərbaycan xalqı da bunun cavabını istəyir. Niyə burada Taksim anıtının yanında danışdım bu məsələyə, əziz tamaşaçılar? Taksim hissə-hissiyə bölmək deməkdir. İndi də Türkiyədə nəsə mal alanda deyirlər ki, taksitlə də. Bax, o Taksim oradan gəlir. Burada həmin o pulları, nə bilim, həmin o əsasən də şəhərə dağıdılan suları taksim edirlərmiş, bölüb verirlərmiş buradan. Bizi hissə-hissiyə bölüb bu hakimiyyət. Bizi o dərəcədə parça-parça bir yerlərə ayırıb ki, toplumun və vətənin birləşməsi o qədər mümkünsüz görünür ki. Amma baxın, bu Taksim həmin bax, bu bölüm-bölüm olan Türkiyənin, Türk millətinin birlik və bərabərlik simvoluna çevrilib. Mən istəyirəm ki, və bu cavablar Azərbaycan xalqına veriləndən sonra bu Müdafiə Nazirliyinə həm də onların cəzası verilsin. Bu düşmənin qarşısında qol götürüb oynamaq ənənəsini ortadan qaldırın. Sizin ürəyiniz şaddırsa, sizin ürəyiniz şəndirsə, siz bərxudar olubsuzsa, siz xoşbəxtsizsə, siz bunu Türk ordusuna qarşı edəyiniz. Türk ordusu gələndə qaşıvız, qavağımız yerlə gedir, bir kəlmə açıqlama verməyə can çəkirsiniz. Amma Rus ordusu gələndə siz dud çörəklə onun qarşısında qol göldürüb oynamağa mı hazırlaşırsınız? Bax, busuzmu siz? Ona görə Azərbaycan hakimiyyəti bunun cavabını verməlidir, əziz tamaşaçılar. Bizi bəyənməyə, paylaşmağa, izləməyə və bizə abunə olmağa davam eləyin ki, vaxtınız və vaxtımız hədər getməsin. Hər vaxtınız xeyir olsun.